Biraz olur. Ne geçti? Gel. Gel. İndi onurunu tut, ben o birisine getiririm garmağı. Bak bu kişini götür. Salam dostlar, hoş gördük her birinizi. Bugün çok maraqlı turşu ve mürəbbə hazırlayıram mandalindən. Həqiqətən çok güzel görünüşü var, bozlu mandalin mürəbbəsi ve turşusu. Biz axıra kadar izleyin, inşallah ki eminim ki beğeneceksiniz. Süfrələrin bəzəyi mandalindən mürəbbə turşu. Birinci mandalinlerimizi yaxşı təmiz yumalıyıq. Thank you.
Sıba mandalindi, mandalin. Kese dök mandalini. Mandalini yiysem yerim. Dostlar, demek mandalin turşusu için böyle yaşıl bərk mandalin seçməliyik. Mürəbbəsi için de tam böyle saralmış, xırda böyle dəymiş mandalin, yani tam yetişmiş mandalin lazımdır. Şimdi bərklərini turşusu için seçirik. Demek bəzilərini belə soydum, bəzilərini də baxın belə formal elədim ki, süfrələrə verəndə daha da gözəl, maraqlı olsun. 2 kiloqramını indi çəkib ayıracağam. Hansı ki mürəbbə hazırlayacağam. Qalanını hamısını turşu edəcəm. Kabımız idi, 2 kilo. Demek mandalin turşusu ne lazımdı? Mandalinleri böyle soyduk. Eğer kabıqlı istemezseniz tam böyle temize soyabilirsiniz. Demek lazımdı bize dəfnə yarpağı, kəkli yotu, qara dənd istiyot, bir de cəfəri, bir tikə dənd, böyle 1 litrlik bankaya, bir xörək kaşığı duz, yarım istəkan sirkə, kaynar kaynar da su. Demek bankalarımız böyle büyük mayonez bankalardı. 800-900 gramlıklardı. İndi mandalinler de büyüktü. Ne kadar dolacak mı? Böyle dolduraq. Çok yok. Cəfəridən böyle 2-3 qanıt atırıq bankalarımıza. Bismillah, hayırlı olsun, şirin ağızla. Kəhli yotu, qara süt döktüm. Dəfnə yarpağı, hamısını yuyub, əvvəlcədən qurutmuşam. Dostlar, demek bir banka 2, 4, 6 dənə getdi. Niye böyle balaca bankalar dedirəm? Bu sadəcə bir maraq üçün, demek turşuların yanında məzə üçün hazırlayırıq. Məncə 6 dənə böyle balaca bankada bəs edər ki, açanda bir süfrədə 3 dənə bir qabın böyrünə, 3 dənə bir qabın böyrünə bir ailə üçün bəs edər. Əgər istəsəniz, siz bunu böyük 2 litrli, 3 litrli bankalara da eləyə bilərsiniz. Meyvelerimizi banka yığdıqdan sonra bir parça hərəsini qənd atırıq. Yenə bir
Her bankaya bir dolu olmayan xörək kaşığı duz dökürük. Belə hər bankaya yarım stəkandan bir barmaq aşağı üzüm sirkəsi dökürük. Bankalarımıza da üzərinə qaynaya-qaynaya su töküb ağzını bağlayırıq. Ağzını möhkəm bağlamalıyıq ki, hava keçməsin ki, qızqırma olmasın. Turşularımız hazır dostlar, həqiqətən çox gözəl görünür. İnşallah ilkini demək bayramda asacağım, onu da sizinlə dadını bölüşəcəm. Demək mandalinlərimizin indi mürəbbəsini hazırlayıram. Necə edirik? Qoyuruq qazanda su qaynasın, mandalinlər yaxşı yuyulub, heç bir yerini kəsmədən atırıq suyun içərisinə. 3 dəqiqə qaynar suda qaynayır. Yenidən çıxarıb o suyunu dəyişirik. Bu prosesi 2 dəfə edirik. İstəsən 3 dəfə eləmək olar. Niyə edirik? Qaynadırıq ki, mandalinin qabığının acılığı geçsin. Sonra şərbət hazırlayıb, bu baş hissəsini kəsib, qozdan sındırıb, içərisinə yerləşdirəcəm, hamısını göstərəcəm. Biz axıra qədər izləyin ki, bütün detallardan məlumatınız olsun. Qaynayan suyumuza mandalinləri atırıq tez-tez, sağda baxırıq, 3-4 dəqiqə qaynadıb, tez götürüb sürək-sürək tökəcəyik. Belə arada qarışırıq ki, bütün hər tərəfi eynən tökləsin. Qazımızın altını söndürdük, mandalinləri çıxarırıq. Tökürük soyuq suyun içərisinə. Suyuna baxın, rənginə, tamamilə acılığı bu suya çıxır. İndi suyu yenidən tökürəm, başqa su qoyuram qaynasın. Yenidən ikinci dəfə mandalinləri kökləndiririk.
baxsın. Suyuna baxın yenə. Suyunun rəngi, bütün qabığında nə qədər azılığı var suya çıxdı. Mən iki dəfə edirəm, bəs edir. İndi mandalina soyusun. Şərbətimizi hazırlayıram. 2 kilogram mandalindir, 2 kilogram da şəkər tozu tökürəm. 2 kilograma, demək 3 stəkan su tökəcəm, qaynaq su. Mandalinləri geniş bir qaba alırıq, soysun. Dostlar, bizi axıra qədər dəqiq izləyin ki, əgər mandalin mürəbbəsi hazırlayacaqsınızsa, mütləq axıra qədər izləyin ki, dəqiqliyi ilə eləməsəz, mandaliniz yaxşı çıxmaz mürəbbəsi. Dostlar, həyətimizdə olan xurmamızı yığdıq. Düzdür, az da xurma. Yenə bağa gedəcək, xurma bağı var, oradan yığacaq biraz. Gələn videomuzda mı bilmirəm, o bir videoda bizi izləyin ki, inşallah xurmadan bəhməz, yəni qoşab hazırlayıq. Həqiqətən çox bilirik ki, min bir dərdin dərmanıdır xurma. Bütün zob xəstəliyinə, qaraciyərə, öksürəyə, bronxitlərə çox xeyirdir. Bəhməzi də ki, vabşı gözəl vitaminli, xeyirli bir meyvədir. Onun sizinlə doşabının hazırlanmasını bölüşəcəm. Bizi izləməkdə davam edin. Kəsdiyimiz bu hissəyə təmizlədiyimiz qozdan yerləşdiririk. Əgər qozla sevməsəniz, belə sadə də eləmək olar, amma qozla daha gözəl görünür. Dostlar, çox gözəl görünür, həqiqətən də. Artıq şərbətimiz də qaynayır. Tökək şərbətə, bişirik. Ya Allah, bismillah. Artıq mürəbbəmiz hazırdır. Altını söndürürük. Bir gün müddətində belə saxlayırıq ki, tamamilə demək şirə yenidən mandalin ürünü göstərin, baxın. Mandalin içi artıq boşalıb. Çünki meyvələr, solu meyvədir, tamamilə solulub. Şərbət içərisində dolub. Yenidən meyvə öz halına düşəcək. Altını söndürək.
Dostlar, artık ertesi gündü, bir gündü ki, demek mürəbbəmizin dinlenip tamamıyla şirəsi canına çekip yığırıq bankalarımıza. Çay da geldi, hala hazır. Ben gelirim getirmeye. Get. Dadına bakaq. Gerçekten görək. Bu pişirdiğin nədir? Mandalin mürəbbəsi görməyin. Nədadır? Çox güzel. Görünüşü, ətri gözəldirsə, dadı da gözəldir. Ne güzel dadı. Her geyir ayrı bir dadı var ya. Kozumuz tamam artık tadı verelim.